Salam, mən Mərkəzi Gömrük Hospitalının həkim efirin terapiya ilə məşğul olan həkim Aytən Səlimova. Bugünkü mövzumuz çox maraqlı bir mövzu olmalıdır. Çünki bu mövzu bizim pasiyentlər arasında böyük maraq əhatə edir və çoxlu müraciətlər olur. Mövzumuz azonoterapiyadır. Müasir tibbi yanaşmada təkcə xəstəliklərin medikamentoz müalicəsi ilə, instrumental müalicəsi ilə deyil, həmçinin orqanizmin özünün özünün potensialından istifadə edərək onların bərpasına yönəlmiş yeni metodlar araşdırmaqdadır. Və belə metodlardan biri də müasir dövrdə populyarlıq qazanmış bir sıra ölkələrdə, o cümlədən bizim ölkədə azonoterapiya haqqında danışmaq istərdim. Ümumiyyətlə azon nədir? Azon oksigenin 3 atomlu bir formasıdır. Müxtəlif bəlgesel proqramlarında, hətta orta məktəb proqramlarından çox tanışsınız bu mövzu ilə. Yer qatının qoruyucu təbəqəsi olan azonla. Lakin bizim bugün danışacağımız azon sırf tibbi azondur. Tibbi azon xüsusi cihazlar vasitəsilə oksigenin azon formasına çevrilməsindən və onun tibbi məqsədlər üçün istifadə olunmasına əsaslanmışdır. Məhz azonun oksidləşdirmə qabiliyyətindən olduğunu nəzərə alaraq onun tibbdə daha çox istifadə olunur. Azonoterapiyanın tarixi çox uzaq keçmişdə deyil, belə deyək, yaxın keçmişdə 19-cu əsrə aid etmək olar. Belə ki, 1-ci Dünya müharibəsi dövründə dezinfeksiya edici təsirlərindən tibbi də istifadə ediblər. Daha sonra xırda araşdırmalar aparılmış və onun nə kimi müsbət tərəfləri ola bilər. Bunlardan istifadə edərək azonoterapiya bir terapiya kimi tibbə daxil olmuşdur. Hal-hazırda azonoterapiya haqqında təzadlı fikirlər var. Bəzi ölkələr bunu müalicə prosesində çox aktiv istifadə edir, bəzi ölkələr isə tamamilə bunu terapiya kimi qəbul etmir. Və ən çox bu terapiya kimi istifadə olunur Almaniya, İtaliya, İspaniya, Kuba, Rusiya və son dövrlərdə bizim ölkəmizdə də bu prosedurdan, azonoterapiyadan istifadə olunur. Buna bir qədər belə peşəkarcasına yanaşmaq lazımdır. Məsələ burasındadır ki, tamamilə azonoterapiyanın effekti yoxdur deyib onu rədd etmək və yaxud da ki, azonoterapiyaya ilahi bir qüvvə kimi baxıb onu bütün müalicə proseslərində, bütün xəstəliklərdə istifadə etmək düzgün deyil. Təbii ki, buna yenə qeyd edirəm, peşəkarcasına yanaşmaq lazımdır ki, istədiyimiz effekti, yəni lazımi müsbət effekti biz ala bilək. İstərdim qeyd edim ki, azonoterapiya necə təsir göstərir? Azonoterapiya hüceyrələrin oksigenlə təminatını yaxşılaşdırır, immun sistemə stimullaşdırıcı təsir göstərir. Lakin qeyd etmək lazımdır ki, bu təsirlərin hamısı bütün xəstəliklər üçün eyni səviyyədə, eyni sübutlarla təsdiqlənməmişdir. Azonoterapiyanın əsas tətbiq üsulları var. Bunlar autogemoterapiya şəklində, vena daxili azonlaşdırılmış məhlullar, lokal inyeksiyalar, rektal insufulyasiya və s. kimi istifadə olunur. Ən çox effekt görünən hallardan biri də şəkərli diabetli xəstələrdə, diabetik yaraların sağalmasında, damar problemləri olan xəstələrdə, dəri xəstəlikləri, ekzema, psoriaz, akne əsas müalicə ilə paralel yaxşı effekt əldə etmək olur. Eyni zamanda diş əti xəstəliklərində müsbət nəticələr əldə edilmişdir. Mən bugün sizə danışmaq istədiyim əsas azonlaşdırılmış fizioloji məhlul xüsusi cihaz vasitəsilə azon oksigen qarışığı ilə zənginləşdirilir. Sonra həmin məhlul vena daxili damcı üsulu ilə xəstəyə köçürülür. Bu metodun məqsədi azonun yaratdığı bioloji aktiv maddələrin qan dövranına daxil olması və orqanizmdə müsbət təsirlərin göstərilməsidir. 20 dəqiqə, 40 dəqiqə müddətində prosedur icra olunur. Məhz azonlaşdırılmış fizioloji məhlulun orqanizmə yeridilməsi bu prosedurun daha təhlükəsiz və daha effektiv növlərindən biri sayılır. Azonoterapiyanın hansı hallarda daha çox effektiv olmasına gəlincə isə ən çox xroniki yorğunluq sindromu deyilən son zamanlar populyar olan bir diaqnoz kimi qeyd etmək olar hətta bunu. Çünki həyatımızda günü-gündən stres faktorlarının artması, gərgin iş rejimi, bütün bunlar məhz orqanizmin potensialının tükənməsinə, oksigenə olan tələbatının artmasına şərait yaradır ki, məhz azonoterapiya bu prosesə daha yardımcı ola bilər. Müalicə prosesində istifadə olunan seansların sayı 5, 10, 10-15 kimi ola bilər. Prosedurdan sonra yüngül baş gicəllənmə, ürək bulanma, bəzən isə heç bir yan təsirlər müşahidə olunmur. Bütün prosedurlara göstəriş, əks göstəriş olduğu kimi azonoterapiyada da həmçinin bu şamil oluna bilər və əks göstərişlər kəskin
diskin, qanama, glukoza 6 fosfod dehidrogenaza fermentopatiyası, başqa sözlə buna favizm xəstəliyi deyilir. Burada əks göstərişdir. Ağır hipertireoidizmdə hər hansı bir azon komponentlərinə qarşı yüksək həssaslıq, ağır ağciyər ürək patologiyalarında, laxtalanma pozğunluqlarında təbii ki, azonoterapiya əks göstərişdir. Gördüyümüz kimi hal-hazırda azonoterapiya haqqında bu qədər məlumatdan sonra sizə onu bildirmək istəyirəm ki, yenə də öz sözümdə israrlıyam. Bəzi dünya ölkələrində və hələ elm sahəsində azonoterapiya haqqında tam araşdırmalar aparılmamışdır. Yəni ki, onu tam sırf müalicə metodu kimi qeyd etmək düzgün olmazdı. Sadəcə olaraq əsas müalicə metodlarına əlavə müalicə metodu kimi, yardımçı bir vasitə kimi istifadə olunur. Bir sıra ölkələrdə tədqiqatlar aparılır. Təbii ki, tibb sahəsində hansısa bir metodun tam bir şəkildə öz sözünü demək üçün uzun illər lazım olur ki, bu tədqiqatın nəticələrinə əsaslanıb konkret bir faktlar ortaya çıxsın. Lakin hal-hazırda bəzi ölkələrdə aparılan tədqiqatlar azonoterapiyanın müvafiq müalicə metodlarına, müvafiq xəstəliklərdə müsbət yanaşmaları qeyd olunur. Tədqiqatlar hal-hazırda davam etdirilir. Fürsətdən istifadə edərək mən bir faktı qeyd etmək istəyirəm ki, məhz azonoterapiyanın bizim hospitalda hal-hazırda mövcud olmasının əsas səbəbkarlarından biri də bizim pasiyentlərimizdir. Onların çoxsaylı müraciətləri sayəsində həkim kollektivimiz tərəfindən müdiriyyətə müraciət olundu və bunun tələb olunduğunu nəzərə alaraq mən burada müdiriyyətimizə də təşəkkürümü, rəhbərliyə təşəkkürümü bildirirəm ki, tez bir zamanda prosesi əlinə aldı və bizi lazımi cihazlarla təmin etdi. Geniş auditoriyamıza bildirmək istəyirəm ki, artıq bizim Gömrük Hospitalında tam professional, steril, lazımi şəkildə xəstələrə azonoterapiya xidməti göstərilir və istədiyiniz zaman bu xidmətdən yararlana bilərsiniz. Sonda diqqətinizə görə təşəkkür edirəm və sizə sağlam həyat, gözəl əhval-ruhiyyə arzulayıram. Sağ olun, təşəkkür edirəm.